Mən ulduzumu qoyuram, bax bura. Qoya hamı bilsin bu evin ulduzu kimdir. Mən isə öz ulduzumu qoyuram, bax bura. Qoy hamı bilsin ki, Rüfət Ağayev elə-belə adam deyil ha. Qrant həyatda yaşayır. Mən isə öz ulduzumu qoyuram, bax bura. Onların fonunda mənim binam parlasın. Mən isə öz ulduzumu qoyuram, bax bura. Qoy hamı bilsin ki, bu həyətin nəzarətçisi kimdir?